maşında suyu unutmusunuzsa, bir müddət sonra onu içməyi də unutmaq lazımdır. Suyunuzun olduğu plastik qablardan BPA sağlamlığınıza təhlükə yaradır. BPA bir növ kimyəvi maddədir və ona uzun müddət məruz qalmaq xərçəngə və inkişaf geriliyinə səbəb ola bilər. Normalda bütün dezinfeksiya və filtrasiya proseslərindən keçmiş bir sudan mikrob bulaşmır. Lakin uzun müddət gözlənmiş sularda salmonella kimi bakteriya, amib paraziti və hepatit A kimi viruslar ola bilər. Bu səbəbdən uzun müddət qalmış sular birbaşa içilməməlidir. Aldığımız suların butulkaları da bakteriya mənbəyidir. Bu barədə mütəxəssis həkim Bengiz Su butulkaların üstünü nəmli bezlə silərək dezinfeksiya edilməsini tövsiyə edir. Butulkaları gün ərzində soyuducuda və ya günəş görməyən sərin yerdə saxlamaq da vacibdir. Butulkalar təkrar istifadə üçün uyğun deyil, amma şüşə butulkaları hər istifadədən sonra yuyucu vasitə ilə yuyularaq təkrar istifadə etmək olar. Siz isə kanalımıza abunə olub bizi izləməyi unutmayın.